gecə saat 12 radələrində mənim oğlumu öz xüsusi maşınlarına, dövgöz bronz rəhli maşına qoyub, polis rəis muavini, Mercedesə, polis rəis muavini İlkin Hüseynov, Elşad adında, onun familiyasını bilmirəm, konvoy, yəni o, bir də ki o maşını sürən adam. Oğlumu baş mütəşəkkilliklə cinayətkarlığa dair mübarizə idarəsinə qeyri-qanuni yol aparıb səhər saat 11-dən axşam saatlarına qədər döyüb işgəncə edərək toka qoşublar. Bu sözləri Ağdaş rayon sakini Yeganə Dadaşzadə kanalımıza açıqlaması zamanı bildirib. Daha sonra o qeyd edib ki, açılmayan hansısa cinayətləri onun oğlunun üzərinə yıxmaq istəyirlər. Daha ətraflı şikayətçinin öz dilindən dinləyək. Oğlum işgəncələrə məruz qalıb. Ağdaş rayonundan gəlmişəm. Oğlum da Dastadə Salik Natiq oğlu 1994-cü il təvəllüdlüdür. Və 2022-ci ilin aprel ayın 5-ci günü onu narkotikdən yükləyib, yarım heç bir qram olmayan narkotikdən həbs ediblər. Və heç bir səsimi də çıxartmadım. İl yarım iş verdilər. Qaradağ rayonunun 14 saylı cəza çəkmə müəssisində cəzasını çəkirdi. Və iyul ayının 31-i günü onu Ağdaş rayon məhkəməsinin qərarı ilə ifadəsini alınmaqına görə Şəkiyə etab eləyib. Şəkidən də ayın 1-i günü, avqustun 1-i günü gətiriblər Ağdaş polis idarəsinə. Və bir gün onun axşama qədər ifadəsini aldıqdan sonra axşam onu geyri, bax xanımlar, hamımızın xanış eləm, bütün TV kanallarından. Baxın, burada bir nüans var. Pertensial xidmətin, ədiliyənin dustağını heç bir pertensial maşın olmadan icazələri yoxdur ki, dustağı öz xüsusi maşınlarında aparsınlar. Gecə saat 12 radələrində mənim oğlumu öz xüsusi maşınlarına, dövgöz bronz rəhli maşına qoyub, polis rəis muavini, Mercedesə, polis rəis muavini İlkin Hüseynov, Elşad adında, onun familiyasını bilmirəm, konvoy, yəni o, bir də ki o maşını sürən adam aparıblar, Bakı şəhər baş mütəşəkkil cinayətkar idarəsi var ora və oğlumu səhər saat 11-də ikisi günü təhvil veriblər ora və onu verdikdən sonra saat 11-dən, axşam saat 7 iş günü saatı qutarana qədər ağır işgəncələrə məruz qoyublar. Onu toklara qoşublar, onu dubinkalardan döyüblər, preslər veriblər, qabırğaları qırıq-qırıqdır. Bütün əl-əyaq damarları partaq-partaqdır. Özüm gözlərimin şahidi oldum. Mən Ağdaş rayonundə oğlumu tələb elədim. Mənə onu göstərmədilər. Şəkiyə getdim. Şəkidə bir zülbəranla oğlumu gördüm. Mənə 2 saat icazə verdilər. Mən yarım saat nə oğlum nə mən dayana bilmədim. İfadəmə görə üzr istəyirəm. Tövbə, qan ifraz eləyirdi. Oturub dura bilmirdi. Bütün işgəncələrə məruz qalmağın səbəbi nə idi? Səbəbi kiminsə bunların özlərinin atılmayan cinayətlərini bunun üstünə qoymağa, kiminsə balalarını bədbəxt edib onların üzünə durmağa və mənim oğlum o şeylərdən xəbər olmadığı üçün heç bir onların verdiyi işgəncələrə belə dözüb heç bir şey də üstünə götürmədi. Və onu mən prokuror, Ağdaş rayon prokurorluğuna bu xəbəri biləndən sonra bir də 4-ü günü bilmişəm. İçəridən çıxan, KPZ-dən çıxan uşaqlar deyiblər. 5-i günü rayon prokurorluğuna getmişəm, uşağımı görməyi tələb eləmişəm, həkim tələb eləmişəm. Və mənə göstərmədilər, heç nə göstərmədilər. Dedilər, olmaz, istintaq altında yatır. Və bildilər ki, polis şöbəsi yan-yanadır o binalar. Mən getmişəm, ora prokurordan tələb edirəm oğlumu, onlar ilə xəlvətdə təzədən 10 gün həbs qəti imkan tədbiri görülən dayana uşağı aparıblar təzədən Şəkimək dustaqxanasına, həbsxanasına qaçırtdılar mənə ki, görsətməsinlər ona görə. Və mən 5-i günü, 6-sı günü özüm Şəkiyə getdim və bir zür bəladan mən gəldim. Gittim, adnədə uşağımı şəxsən gördüm. 2 saat icazə verdilər, mən yarım saat özüm görə bilmədim uşağımı. Və onun bütün xəsarətlərini gördüm, qaldırdım, qabırqaları qırıq-qırıq. Bütün damanları, əllərini elə bir şirpələngin cəmələ, kukları yapışdırıb, bütün kapilyar damarlarını partladıblar. Və heç nə, ya bir qram olmayan narkotikdən tutulan uşağımı, mənim oğlum terrorçudur öyle idi, mənim oğlum dövlətə, dövlətçi deyə heç bir... Bir qram gedir ki, bir qrama görə sıra. Bir qram, bəs salam, bir qrama qədər. Əgər istifadəsi idisə, 55-ci maddə deyilən bir maddə qoyulur. Mənim oğlumun 55-i yoxdur, onu yüklədilər. Yəni, əgər istifadəsinin qanından çıxır o.